Hörmətli şagirdlər, hər birinizi Pərviz müəllimin YouTube kanalından salamlayıram. Biz bu gün sizinlə Dövlət İmtahan Mərkəzi tərəfindən əvvəlki illərdə buraxılmış imtahanlarında istifadə olunmuş qrammatika suallarının izahına baxacağıq. Vaxt itirmədən başlayaq birinci sualımıza. Sualda deyilir ki, hansı cümlədə ədat işlənməmişdir? Sən ki bunu bilirdin. Ki burada bağlayıcı ilə omonimli isəciyəsi daşıyan ədaddır. 2-dən sonra vergül işarəsi yoxdusa, bilirik ki, güvətləndirici ədaddır. A variantında var. Bizdən xəbər var idi ki, 2 burada ədatın digər mənan növü olan sual ədadı funksiyasını daşıyıbdı. B variantı, deməli, ədaddan işlənib. Elmir ona görə gəlmişdi ki, bizimlə qalsın. 2-dən sonra vergül işarəsi görürəmsə, deməli, 2 burada bağlayıcı funksiyasını daşıyır. Başqa bir burada ədadda yoxdur. D variantında ən ifadəsi ədadtdır, E variantında daha ifadəsi ədadtdır. Növbəti suala baxırıq. Söz sırası pozulmuş cümlələni müəyyən edirik. Bilirik ki, cümlə mübtəda ilə başlayır, xəbərlə yekunlaşır, təyin təyin etdiyi üzüddən əvvəl işlənir, zərfli və tamamlıqsa xəbərdən əvvəl işlənir. Qardaşı Adil daha çox çalışırdı. Nə edirdi? Çalışırdı kim? Adil hansı Adil? Qardaşı nə dərəcədə çalışırdı? Soğ. Söz sırası pozulmuyor. Getdi. Növbəti cümləyə baxırıq. Samir rayondan nə vaxt qayıtdınsan. Samir burada xitabda heç bir cümlə üzvü olmur. Qayıtdınsan, xəbər, ə, nə vaxt zərfli, rayondan zərfli. Söz sırası pozulmuyor. Getdi. Növbətiyə baxaq. Uşaqların çoxu yol aldı, kəndə sarı. Nə etdi? yol aldı kim uşaqların çoxu haraya yol aldı kəndə sə görürük ki xəbər və zəfliyin yeri dəyişilibdi deməli söz sırası pozulubdu düzgün cavab olur c bəndi növbəti suala baxaq hansı sözdə səslərin sayı hərflərin sayından azdır bu sual e, baxaq əvvəlki qayda ilə götürüləcək müasir sözündə deməli tələffüz versiyamız məasir formasında olacaq. Xatırladıram ki, yeni fonetik qaydalara uyğun götürmürük, köhnə ilə götürürük. Baxaq, müasir sözündə 5 səs, 6 hərfimiz var. Bizdə də deyir ki, səslərin sayı hərflərin sayından az olsun elə A bəndi olur. Bərayət sözündə fərqi yoxdur, ailə sözündə y samiti əlavə olunur, fərq olur. Etibar sözündə fərqi yoxdur. İnamla sözündə la şəkilçisindən formasında tələffüz olunur deyə səs və hərflərin sayında fərq olmuş olur. 4-ə baxaq. Qarşılıqlı birgəlik növdə olan feillər cərgəsini bizdən müəyyən eləməyi tələb eləyir. İşlər qarşı, şey, qarşı-qarşıya və yaxud da birgə şəkildə icra olunursa, fel hesab olunur qarşılıqlı birgəlik növdə. Büzüşmək felində iş qarşılıqlı və yaxud birgə şəkildə baş vermir. E c bəndində çalışmaq sözü məlum növdədir. D bəndində Baxaq. ə baxaq. Sağollaşmaq və yaxud məktublaşmaq məlum növdədir. Soruşmaq sadə sözlü məlum növdədir. Gülüşmək sözünün kökü gülmək, gülməkdən gülüşmək yaranır. Birgə şəkildə gülürük. Didişmək qarşılıqlı birgəlik növü, salamlaşmaq qarşılıqlı birgəlik növü. Qarşılıqlı birgəlik növünün şəkilçisi iş üstü 4 ş şəkilçisidir. Bunu da unutmuruq. Növbəti suala baxırıq. Aslı cümlədə bu mübtəda vəzifəsindədir deyir. Bu mübtəda vəzifəsindədirsə cümədə kim və yaxud nə sualına cavab verir özündən sonra əgər fel isfət, zərf, daha doğrusu daha sonra ism, sifət, say kimi nitqlər gələrsə, bir də modal söz gələrsə vergül işarəsi tələb eləyir. Bu kitabda çox oxu. Bu kitabda çox oxuyub, hansı kitabda? Bu Məncə onun cavabı elə budur. Nədir? Budur, xəbər. Bu məsələ hər gün məni narahat edir. Nə məni narahat eləyir məsələ? Hansı məsələ? Bu. Getdi. Bu mənim düşündüyümdən də çətin imiş. Necə imiş? Çətin imiş. Nə? Bu. Deməli, burada nə suallara cavab verdi bu əvəzliyi? Cümlənin mübtədasıdır. İndi deyirsiniz ki, burada bəs niyə biz vergül işarəsi görmədi. Yadımızda qalsın ki, bu əvəzliyi mübtəda funksiyasını daşıyarsa, özündən sonra felin təsriflənən formaları, feili bağlama, məsdar, modal sözdən başqa digər köməkçi nitq hissələri bəzən bura nidanda daxil eləyirlər. Bir də ki, əvəzliklər işlənərsə vergül işarəsi qoyulmur. D bəndi düzgün cavabdır. Növbəti suala baxırıq. Nida ilə düzəlmiş nida cümləsini müəyyən eləyin deyir işini vaxtında yerinə yetir ha. Ha burda ədaddır. Gör nə günlərə qaldıq. Gör burda ədaddır. Eh bu qoca vaxtımda nədir başıma gələnlər. Eh burda nidadır və cümlənin sonunda nidə işarəsi qoyulub. Deməli nidalı cümləsidir. De, C bəndi doğrudur. A ah, çəkmə çəkmələ ağ ah, çəkməli məsələni həll etmək olmaz. A ah, burda İsimdi getdi. Gərək əvvəlcə sən ondan soruşardın. Gərək burda ədaddır. Getdi. Düzgün cavab olur C bəndidir. Biri mürəkkəb cümlə deyil. Qeyd edeyim ki, bir grammatik əsası olan cümlə sadə cümlə hesab olunur. Mürəkkəb cümləni axtarırıqsa, əgər testdə ən azından durğu işarəsi olan, verbi işarəsinə baxmalıyıq. A bəndində bilirdik. Bilirdi ki, heç nə nail ola bilməyəcək. Deməli burada 2 bağlayıcısı var, cümlə mürəkkəbdir. Soruşdum. Mən soruşdum, amma cavab vermədi. Bura mən bərpə elirəm. Mən soruşdum, amma o cavab vermədi. Fərqli qrammatik əsaslar olur, yəni fərqli ə, üzv, fərqli mübtədalarla bağlı cümlə üzvləridir. Getdi. Xeyir dedim, heç ki kimsəni inandıra bilmədim. Mən dedim. Mən inandıra bilmədim. İşlərin ikisində mən görürəm deyə düzgün cavab olur də məndə bir gəlmişlik, siz yox idiniz. Xəbərlərdən biri feili xəbər, digəri ismi xəbər olarsa, cümlə mürəkkəb olur. Getdi. Hər gün bizə gələr, bir yerdə idman edərdi. Hər gün o bizə gələr və biz bir yerdə idman eləyərdik. Fərqli şəxslərə aid mövzudalar var deyə cümləmiz olur mürəkkəb. Növbətiyə baxaq. Aşağıdakılardan biri fərqlidir deyir. Baxaq. Yadımızda qalsın ki, a-ha bitişdiriciləri ilə bizdə isimlər yaranır. Ə, babə ilə zərflər və da dırsə zərf və sifətlər yaranır. Amma yadımızda qalsın ki, rəngarəng -rəng sözünün tərkibindəki a bitişdiricisi sifət əmələ gətirib. Ad-bad zərf. Yan-bayan zərf, an-ban zərf, vur-havur -vur isim. Üz-bəz zərf. Fərqli nitqssəsi olan vur-havur -vur olur. Düzgün cavab D bəndidir. Hansı cümlədə iki düzəltmə sözü işlənibdi? Baxaq. Bizdə söz yoxdur burada. Nit kisəsi demir. Baxaq. Balıqçılar estekadanı təmizlədilər. Balıqdan balıqçı yaranır, təmizdən təmizlə yaranır. Elə iki düzəltmə söz A bəndindədir. B bəndində bir tək hazırlanır sözüdür. C bəndində maraqlı sözüdür. D bəndində qarşılayırıq sözüdür. E bəndində isə görünürdü sözüdür. Düzgün cavab A bəndidir. Hansı cümlədə düzəltmək ismin kökü feldir deyilir? Baxaq, kök deyir. Döyüşçülər bu dəfə daha ürəkli idilər. Döyüşçülər sözünün kökü döymək felidir. Döyməkdən döyüş ismi yaranır. Döyüş ismindən döyüşçü ismi. Sözümüz isimdir, kökü də feldir. Düzgün cavab eləm A bəndidir. Video izahımız bu qədər. Əgər bu tipli videoların davamını görməyin istəyirsinizsə, videonu bəyənməyə və kanala abunə olmağı unutmayın. Növbəti videolarda görüşərik.